Rusiya ilə Azərbaycan sərhəddində Dərbənd ərazisində qalan bir qrup Azərbaycan vətəndaşı üzləşdikləri duruma etiraz olaraq aclıq aksiyasına başladıqlarını deyirlər. 10 gündən çoxdur sərhəddən Azərbaycana buraxılmayan vətəndaşlar bildirirlər ki, son 2 gündə havanın kəskin soyması xüsusilə çöldə gecələməyə məcbur olanların durumunu ağırlaşdırır. Onlar bildirirlər ki, heç yerləşdikləri Aqanyok uşaq düşərgəsində də istilik sistemi işləmir. Düşərgədə yer olmadığına görə yaxınlıqdakı meşədə qalmağa məcbur olanlar isə qarın altında qalıb. Dediklərinə görə artıq sərhəddə qalan azərbaycanlıların sayı 1000-i keçib. Ərazidə antisanitariya hökm sürür. Yerli rəsmilər onlara keyfiyyətsiz qida verir, sərhəddən nə vaxt buraxılacaqlarına dair heç bir məlumat əldə eləyə bilmirlər. Hər birimizin bütün bura yığışanlar imtinə edirik, aclıq elan edirik, aclıq yeməyəcəyik. Oturacaq burada, qoy qar bizi donuzdursun. Bəli, yeməyəcəyik. Bəli, qapının ağzında oturacaq, qoy elə Allah qoysa İlham Əliyev tabutları zəkaz verir, gələ burada bizi tabuta yığıb aparalım. 18-20 adam burada var, biz bu gündən, bu dəqiqədən daha çox səhər zaftırkından üzü bu yana orada aynı sanitar şəraitlə, yəni o üzləşdiyimizə görə bizə verilən, bizə təqdim olan yemənin məsələn bu müəyyən adamlar bəlkə də o ev heyvanlarına heç məsləhət görməzlər. Bu şeyləri görüb, ümumiyyətlə vətənə getməyimizin əngəllənməsini görüb könüllü olaraq yeməkdən imtina edirik. Yəni istəyən adamlar, maraqlananlar varsa bizi yoxlayıb izləyə də bilərlər ki, şəxsən mən heç bir qida qəbul edəməyəcəm. Azadlıq Radiosu bir neçə gündür ki, Xarici İşlər Nazirliyindən durumla bağlı açıqlama almağa çalışsa da zənglərə bu nazirlikdə cavab verilmir. Nazirlər Kabinetindən isə Turan İnformasiya Agentliyinə yalnız o deyilib ki, sözü gedən məsələ diqqət mərkəzindədir. Azərbaycanla Rusiya arasında quru sərhəd koronavirusa görə 2 ildən çoxdur ki, qapalıdır. Bu müddət ərzində 2020-ci ildə də Azərbaycana geri qayıtmaq istəyən vətəndaşlar eyni problemlə üzləşmişdilər. Aylarla sərhəddə qalanlarla Dağıstan polisi arasında hətta qarşı durmada olmuştu.